Qızıq iş deyimə, mən kiçik vaxtımda atam şu məhəllimizdə əlçilik işini qıladdı. Kiyin mən vətəndə bu işini qıbdı, mən nikah işi qırış yarayanda qoşunca layıq tunuşdur işlə şu olunubdı mən. Türkiyə gəp mu həmin şu işini kiçik qırıb qıbdı mən. Həmin isini bilgə vaxtlarda normal dəmdə balalar çoğu buğandı ki, atanlar kırıb Atamğa deydi de, hem de balancının kızıq ve el çok kırgan bolsaq, yalnız balımız sözleşip digen, digen sebeple olan atam şu elçilikini bir cahaya geldir etdi. Hem bunun işçi de, ailesi de oğul pərzətleri ağaqdın çoğubub qağan, atansın selametli ki yaxşamaz veya ki ixtisad əkval yaxşamaz sebeplerden oğulunu öyleyemeydiğen ailem batdı. Şu vaxtı cemaat bizden oyu kırdı, atam bile məsəl diş etdi. Palancının balısı çoğunub qaldı, aqaqdın çoğunub qaldı, onu öldürmüsək yaxşı olmayıdı, amma əlimizdə yaxşı bir keyfiyyət olmayıdı. Bizim cəmiyyətə hu deyib şudan bir tuyunu qıb qoysaq, palancının qızın boyu yetib qaldı, şu bir yeri görüş baxsınız, əgər qoşulub qalsa, biz cəmiyyət birləşib, öy səbbəsək də oyundan çıxımlarını qısaq, deyib kirdi. Şu atam oyu bağandı ki, ola qoşulğanlığını bildirsə, ətirət iltimas sunub, öy salığa yə alıbdı. Şu məhəldəki yaşlarını, küçük balanı təşkil edib, bir türkümləyə lay çıxırış xizmətini verirdi, vəzifəsini verirdi, bir türkümləyə kesək qoyuş vəzifəsini verirdi. Şu kesəklərimiz quyulub boğandan kiyin, ərlə öz, onu eləqi, İş vaxtı da məsələmizsizə ixtiyara verirdi. Həmiz pidayı aldı. Özdən itizəri qışlarını tügütüb, ticaret işlerini tügütüb və başqa işlerini tügütüb. Qaca vaxtı yəsə, çoxum ilə xiyyə 1 saat, 20 saat işini bitib getirdi. Səncə qışıdan mən az işledim deməkdi ki, ne vaxtı yəsə, neymiş odul kəs şunu qıdır dedigəndik. O kesəkdə qoyulub boğandı ki, şu məlidi ki, əməliyyətlə təşkil edilən canlıq ayallar bulduq o, şu ayallığa əndin. O kesekten kırlaş vəzifəsini verirdi. Ayallar qımaydı o işini. Onlar təşkilləşdiki məqsəd məktəb işidir ki, 10 yaşında, 15 yaşında boğan oxuşu vallar məktəbdə yanğan zaman olan bir yerə gəkəb. Ulaq az rəxbərin əsən verib ki, onu avutub ömkən şu kesekləni kırlaydı. Üst-üstü dəstiləydi. Şunun bilən yazlıq orma vaxtı tügəb, küzlük qonaqla vaxtı başlanğıca boğan arlıqda Bizden o yerde asasen kılgan tarihçik şu qonaq bilen buğday, tavuz buğun işler. Şu oturluqdaki vaqtta, yani cemaat birleşip, öy salıddı. Öy səb, öyünü pütküzüb, suaqlarına qıb boğandıkken, andın o öyünün içini bezək, on şaşemdi. Şu toyxımaq şu an öy ilgisi qalıddı. Şu vaqtım, yani cemaat qarab durmay, kimden o öyde artıq higizusu onu verib, kimden o öyde artıq bir Tamlaq vaxtı zədval tatıddı. Zədvallıq rəqibiz şu şunu verib. Aşında qılıb elə öyəmdə özlüyüdün öy halda kəp buluddu əmdə sərəmcanları tuşatdı. Şunu olan yəni yardım qıdaklar yardım qılıb bir sükürüş çıxırıb, bir səvzi çıxırıb. Aşında qılıb bolun itib. Əm qız tərəbki toyluq nəyə hər halda bir ailə ikisi çıxıraddı. Bəzdə öydə artıq sarcısı. Digən nəkrəqlər üsə əkilirdi. Aşıda qılıb həhu bilən Elik toy meydana gelirdi. Demek, şu vaxta atıboğularımız bir aile bərpa qilishni, həm mədəm özəmlə müqəddəs burcum dəb qaraydı. Məsələn, məllər toy olsa, həmimiz xoş olub gedirdi, oy toy olubdu dəb. Şunun oğun bizdən konuları bir gəp bax o, o nimanda xoş olub gedirdin, toy oğa yigiddək, dəb başa deyirdi o. Şunun oğun xoşaş, həm insan üçün nikahlanış toy bir xoşallıq işdi. Aşıda xoşallıqla vücud çıxaraddıq. Aşında vücud çıxıbatqan ailə ki, nemiş üçün o özünü saxlab qalalmıdır, uzun müddətik davamışamıdır. Bu hadisə bizdən bir yədəl əməz, bəlkə vətənimizdən hər qaysı şəhər yezlərdə oxşaş təkrarlıb mağdu təb qarayımə. Şu vaxtlarda, məsələn, ma məlidiklə a məlidin qızıb qalsa, yalnız ma bir uruqduqan cəmətiklə a cəmətiklərin qızıb qalsa ixralat dedik. Öz məlisidin qız çıxmaslıqını Oğullarına bir xil eğral etdi. Məsələn, qızlarımın öz məlisini yigit çıxmayı başqa yerlə tegib qası. Elə qız olam, öz məlisi birə-bir başqalar yarıqıdək, yaxşı ədəbli qız bulamıqandək, şunun oğallar onu tallamıqandək, o başqa məlik gitib qalqandək bir xil haral etdi. Məsələn, oğallarımı
öz məhəlləsindəki qıza təsir göstərməsi səbəbidən başqa məhəllədən qızlışqa məcbur olub qalğanək bir xil aşda hez qılıddı. Həm ma bir cəmət qorxutqala, a bir cəmətdən amaydı, özümüzdə cəmətimizini küşləndirmiz, keyin neymiş busa, tapqan təmiqimiz öz cəmətimizgi qaldı odəb. O, jürt atılab qızıl işləq o, xil bək təs işlədi. Məsələn, qəşqədin birisi, turpandı birisən toy qılıb qanmaydı. Qorududun birisi, altaylıq birisən toy qılıb qanmaydı. Mundaq. Bu bir xil nikahlanış, məhəlliçilikni, qəbiliçilikni, yurtçılıqni asas qığalıq üçün insanla şu məhəldəki atansın yüz abroy üçün, uruqtuqallarının yüz abroy üçün elək ayini nikahını saxlab qalıddı. Dağ düşəməyimiz də. Əməliyyətdə bir aildi çoğun boğan, 5 balı 5 xil micəzdə, 5 balı çıxı bəzgülər soxuşub qalıdı, hətta adavətlişib yıllab bir-birisi qırmaydıqan qeyrindaşlarım çıxıdı. Şundaq da, bu ər ayalının ciddəlişib qilişini normal hadisə dəb qarayımız. Əgər ər ayal pəqqə ciddəlləşməsə, bu normalsızdır. Çünki hər ikisi bir-birisi etibarsız qaraydı. Qeyrindaşlar bir qosaqdan çıxan qeyrindaşlar ciddəlləşkən halətdə ər ayalının ciddəlişi normal. Biz şunu normal halətdə qıbul qilişimiz qeyrək. Həm qarşı tərəb kimi, Nemişçi mündaqıldı deyən sualını qoyuşundan aldı da, mən nemişçi mündaqıldı mən? Şu sualını əmimiz özümüz qoysaq oldu. Keyinki vaxtlarda əmdi tərəqiyyatdan, səbəbidin, yuxarı örləb oxuş, ticarət, şəhərlişiş deyənlər səbəbidin, əm bu nikahın işdə burunqıdək öz məhəllisini, öz uruqtuqını saxlab qılışdın, başqa məhəllə, başqa yurtdağa tədirci tərəqib kinəydi. Müşü kinginişinin özü yaxşı bir yüzünüş buluş bilən birgə, yəni oxşaşla nacar bir tərəfini, acırış nisbitini aşırıb etdi. Andək, uruq vaxtlarda şu uruq tıqqandacılıq, məhəldacılıqla yüzünü saxlab qılış, atanlıq yüzü kələməsik səbəbidin, həm olanı oturuq düşüb xizmət işləşdir səbəbidin durğuluğa ailə saxınıb qaladdı. Məlum bir məzgilaş oturduki ziddiyyətləri toğru həl qıxsa, ütəb kitiddi o. O ziddiyyətlə özgüdən həl olub, ütüb kitib, vaqtın ötüş bilən düşünüş çonqurlaşıb. Adam ildən yıllıq özgəncə əxli köpüydü o. Bir yıl alır ki, təbbəkkürə yığılınıb, həma işini mədə qısan bulud gədəb. Bəzilə tərbi nöqtüsün, bəzilə məcburunuş nöqtüsün, hiliq ayını saxlab qaladdı. O keyincə təbii alətdə saxlınıb mağıddı. Demək, hər qanaq bir nikada, məlum bir cəriyanda, 3 yılda, 5 yılda bir krizis üz verdi. Şu krizislərdən nurğulğan ailə atanısının uruqtuqallarının yardım bilən, ya ki, məhəl qoyladı, numus qılış küçü bilən krizislərdən yığıb ütüb gitirdi. Həm də mandək sırt qüzünüb toy qılış, andək numus küçün kötürüb etdi. Köz yetsə, öy tutub gitirdiğən, köz yetməsə, acırışıdığan. Bunun da yəni bir nəsə tuyuqsa isim gəldi. Müş acırış nisbi köpəyəndiyi kimi, bizdən aç, mən çoğunbuğa məhəlini oylab qaldım ki, da oylusam, mən tunuyduğa, mən yaşığa vaxtımda bir mə acırışqa ailini biləmidim. Ya, mən bunu sən qardımı dəb, akamdan sordum, bunun işçiliklərinin içi də yoxkən, şu məhəlimizdəmdi. Atamdan sordum, atam bildiqalarının içi də yoxkən, şu mən aç, məhəlimiz qaytadım, badim. Atamdan 10 yıl burun yaşqaladın sordum. Mən ta ki, mən o statistikini 2008-ci ildə qıldım. Məlimizdə ən çox 90 yaşlıq bir dadımız bakən tox. Şu dadımızın sordum. Bu dadımız dedi ki, mən 10 yaşın bir isimini biləgən bu olsam, şu an deyir ki, mən mi acıraşqalarını bilməyimə dedi. Bu məlimiz acırış nisbit yox dedi. Bizim məlimiz 63 ailədən tərkib tapqa məlidi mən isim biləgən vaxtımda. Burun o məhəlimiz 3 qəbilədən 3 qəbilə də qoya hazırca 3 uruqtuqa ayrıca əmdə ən çoğu bir nəmədən məsələn bizdənki boğumuz övladı biz özümüzün də övladı nəslidin deyimiz yəni bir sifatı əvraqa də aş adamın nəslidin 3 aşnaq nəslidin tərkib tapan məhəllə o 63 ailə
yaşaydı. Demek şu mahallede 80 yılda yakın acıraşka adam yokken tuk. Ben bunu 2008. statistik kıldım. Şundaki ben nemini hazır keplerim şu vaktaki statistikten kep çıkan. Şu vaxta şu mahallişiş sebebinin uruk tukalla anda acırışıp getirseylik mahallinin yüzüge dağı geliyordu. Uruk tukallarımızın yüzüge dağı geliyordu. Kiyin mesela mavu uruk tukalla işte uruk tukalla biraz toy kısa kiyinki vaxta amanınca ama anın kız vermeyliğe iş kep çıkıyordu. Şu sebepten kızla oldurup kalan oğula kız çıkmaylığa iş yüz verdi. Şu an hemisi kiyin ki özünün ki şu atı boğusu mesela ben evladı evladının nam şerifini saklap kılış için yani berse evraki evladının nam şerifini saklap kılış için çıda beni ailemi tutupman oldu. Melun mezgül çidi ve kendin kiyin bu aile aile olup kitudu. Kiyin küküllerde bu şehirli şiş, uqquş, unum bilen, bunum bilen, yatla bilen tunuş yeryanda uxıl numus küçü bizi yokap getdi. Acır işini normal ehval deyip karaydıgan bulduk. Şu an bu bağınca bu turmuşumuzdaki normal bir hadisi aylandı. İğram aydan bir hadisi aylandı. Ama yılların acır iş ba. Bu mevcut iş. Ama o kadar umlaşka işemez. O az nispetini gelleydiğen iş. Kiyince o cih nispetini gelleydiğen, umum ekimi aylanıp kalan bir hadisi aylandı. Hem de şundak şaraitta ma çetelik hayatımızın tedbiklap kesek, bir yerde o hıl hıcıl buluş tıkımı tüellep kepti hazır. Biz neyin bu sıbırın etende toyuk ağla, atanısın kimdiğini, yeşimiz mehalik oylayan sürüştürüp, a şehirdin ma, ma şehirdin bozumu, şu şehirdik uruk tukunumuz arkalık, şu şehirdik dost buralarımız arkalık olan sürüştürüp, tiki teklik kandak adam, herhalde melun bir bilimlerge iyi bulattık. Lekin bizden mayede, onda imkaniyet pek az. Yani uruk tukan çıkıp yaşavat kalaba birbirsige ama bunda cemiyetten adım etti ve bunda ailti de diye bir alaydıgan. Ondakla intan az nispetini geldiydi. Onda buğan ki bir yerde toylu işliğimi şunda sel karaydıgan. Hıcılım buğan ki acır işliğim hem şunda hılı sel karaydıgan ekol mevcut. İşte bir çetel hayatımızda. Bir meyli kız bulsun, meyli ayal kişi bulsun, özge yarıgıdak bir layıkın tipi şunda tez. Ben kıvatım ben kumla 3 yıl boldum iş işini işe kırgili. Ben bu ne kadar toylu işinin tersi geldiğini şunçilik yes kıldım. Şuna yes kıgalığım üçün ben muş keplerini kıvatım ben. Yes kıgalığım üçün ma meselelerin ne gizlidir, hel kılaylı, neyim üçün muşla bu vatudu. Bunun dek sebep ne mi? Hemimiz izdineyli, oyundaylı. Dep muş keplerini de vatı ben de. Aşıncık testte bir ailini berpa kıldıkemiz, neyim üçün ailini kovdumayımız? Nemiş o aile üçün bədəl dönməyimiz? Bəzilən toy qıbdı deyib anlayıb xoşub. Toy qıb sizə köyə vaxtı mübarək oğaydısı. Acır şikayət gəldi, bir həftə oldu şikayət oldu deyən gəpni anlayıb heyran qalmış. Bir kimlə toy qıbdı deyib anlayıb onun bir dostunu görüb, palaş dostunuz toy qıbdı hə desək. Onunla acır şişib, yəni birisindən toy qıldı deyən anlayımız. Bu toylu şiş, acır şiş şu qədər adlı işmə, aşında səl qaraydığa işmə. Siz bir adamdan toy kılıp acır şikayetiniz, yen bir yeniğinizde toy kılmak için boğan adamda bir misal buldu, bir pasif təsir buldu. Kudumi abiyem etkandek, məlimizde, ma uruk tukandikilerin işçidin birisi acırasa, bu evlatikilerin işçidin acır şiddi, acır şiddi adam cık cık etdi, deyip evlatikiler ya kız vermeyle, ya kız almaydıgan. İş mevcut boğan, oxşaş. Sizin yengil təklifle acır şikayetişiniz, etrafınız, dostlarınız, hem madem acıraşka vakti da, oy mama işine hata kıgalığım için erim koyu etti, ya mama işine hata kıgalığım için kutunu mende acıraştı demeydi iş kim. Mən ah kıgantım, mən kök kıgantım, amın da kılıp mende acıraştı. Mən ah kıgantım, mən kök kıgantım, amin düşenmeyi koyu etti. Hemimiz karşı tarafı günahını koymuş. Şuna bizden yenimizdeki dostumuz, yenimizdeki ahinimiz, toy kılışka, pasıp karaydıgan, ensireydıgan, veya ki başka ayarlarının hüddü aşı, ağınız kuvvetken, süpetle beygen ayarlığı okşaş karaydıgan. Ma ayarlığımı başka erini, dostu acırıp getken erini süpetle beygen de karaydıgan. Duydun burun, biz karşı tarafı mutlak işenci bilen demez, guman bilen kılmız o doyunu. Manı mundak kıgın mundak mı? Ertü gün beni aldıp koyar mı? Hazır ben bunu vay dep kesem, ertü gün beni umdu koyar mı? Mundak ola mı? Undak ola mı? Toyunu biz bedel töleş bilen emez pütüleyip müdafiye bilen kılınız. Onda kısmen müdafiye kılışım gerek. Onda kıp kılıştım burun men müdafiye olay.
Mən mananı bunda qıb berək. Allah razılığı üçün. Sizin şu Allah razılığını közləb tölügən bədiliniz aylığınızı saxlab qılışqa səbəb buludu. Şu bədiliniz səbəb Allah Allah gəmsinə aylığını saxlab verdi. Biz niyyətlerimizi bir qıb erişimiz. Bu ixlas doğruluq bir misal alay. Ötkəndə Nurəddin Yıldızının ki ixlas haqqıda bir söhbətini anlab qaldım. O münbəri söz əvədudu. Tüvəndə şu qədər anlıqçılacaq. İxlas doğruluq nur olğa misallan aldı yəmdi. Mən bunu içində pəqət vaxt münasibətlən birinin misal alay. O 40 minutluq söhbət. O dedi ki, sən namaz ötüqə vaxtda Allah səndə tələb qığa halət ötəb bulamaysa namazını dedi. Mişət otdağının həmmən mən namazı kırgə vaxtında kalan bütün oy xiyalını çıxırıb etib, bütünlə Allah yüzünüb namaz ötəymə deyələm silə. Onda qılamayızlə, insancat onda qılamayımız. Əmma biznən ki, Allah talayı gə man namazın pərz qıbdikən, dəb şu Allah'ın şu buyruğunu icra qılış üçün, şu pərzini ada qılış üçün, Muş namazını ötəymə də xoşallıq bilən namazı kirgən ixlasını Allah'a yaraydı, dedi. Şu sənən cənnət girişinə səbəb buldu, dedi. Şunun qoxşaş, sizdən aş aylığı kirişdiki niyetiniz. Babdu, o işini muda qığan bolsa, o qığanı mən qımay. Çünki aş qarşı tərəbdən şu qığan naçar pozisiyası sizgi yarım idi. Özünüz yarımğan pozisiyasını qarşı tərəbkə qaytırıb şu pozisiyanı qılamsız. O iş sizge yarımağan işken onun əksini, gözülünü siz kılırsınız. Şunu ona onun da pərəxlənirsiniz. Ulu mağı bədəl tölüsü mən tölümək. Bu qandaq məntiqə. Əcəb o sizge bədəl töləydi gəyi o? Siz nə üçün töləşi qalmayısınız? Onun siz üçün bədəl tölüşü həqliq gəyi o? Sizdən nə üçün onun bədəl tölüşünüz həqliq əməz? Hədidin ziyadə şəxsiyyətçilik hazırmışı, turmuşumuzun buzuşuq səbəb bu atıdır. Aşda buğan ki, təbii qalda, başqalarını yardım istəydiğən, başqalar qandaq oldukin deydiğən, ümidin başqalarını kütüdiğən, nəsə kəp çıxıdı. Bunu aldın iliş həmimizdən məcbur idi. Ailini tutqan ər ayalının məcbur idi bulub qamasın, şunun ətraf idi ki, insanların məcbur idi, şu ailini biz qoğdab verişqə tən küçüşümüz gerek. Məsələn, Şunun içində bir dostumuz bizə yenimiz dət edib gəldi yol dışı tərəfindən. Dət edib göz. Uy, adaş. Muş mühacirət hayatda tatvatqan günümüz az kəygəndik. İrinçiq bu da azab qımığa musum sana. Bir çüşəngən bolsa, hə? Ondaq mundaq. Dəb onun ondaq. Tıxın bək onu yalbəmək, nimbəməyimiz. Köpdəməyimiz. Ey adaş. Toğru çüşəngən. Həmimizdən bir işimiz şundaq. Muş küllədə biz yəni psixikimizin sağlam tutub, muşunca ketuat qalıbızın öz ən çox qalibə. Bizdən aildin başqa köğünümüz su işinəqa yerimiz yox. Əgər yol işin şunda qığamısa, sən bir qədim yol qoyğun keçir və etkin doğru küşəngin. Digəni dost yerimiz uruq tutqan ətrafdikə tən deyib, bir işimiz gerək. Məsələn, ayal erinin bir sırtı birə bir xata işini köyəmiz, o ya erin palayı körüb qaldım, o anda qıbdı ki, mol qoru, deyib onu anı şaq, köküzüş əməz, onu jibib, Pösə köməzsə, qandaqsaq şu ayını saxlab qılışqa qolumuzdan kəgən iş bolsa şu tırışçalın köz işimiz gerek. Məsələn, bir ərm o. Ayaldın bir az datlab yəmir seynə basa, oy, azırq zamandik ayalla bax o, rahat bar, rahat gülən beyrildiğən bu bəkətdi, iş çağırdı işləgə nəs yox, biz deyən muşu, rəqabət muşunçilik ıb öydən təs tipib, öyək əkirib tipib, aşda qıvasaq, birini iş qıb əkirib asaq, anlaq mandaq, şun toğru çənməyə qara, nəyim bu su muşunçilik yaşavadudu, bizdən o öyümüz baddi, pul püçək o bu, məsələn, vətəndə ailəs qıb qağa ərləndə ilə yaqımız başqası, biz mi öz vaxtı bunda yaşıqandıq, bunda ayalla qarab qaldıq, əməzdik, ya ondaq mandaq. Deyən gəblərini ərinin xoru günü östürüş gibi olmayıdı. Şunun orunda, sən bir ərkək. Ayalının şünçilik işlerini isə halallab aldın. Aşıncik işlerini kötürəmsən, neymiş qılsa aylı quru. Kötürüşün gerek, bunu məcburiyyət də bilişin gerek. Onu sənə həm ayalın, həm sənə həmşirən, həm millətinin bir ayalı avu. Sən bugün müşünçilik dədini kötürəmək,
onu əyiblisən, ona dilək azar bəlsən, ya kim acırış kibə öydən çıxırı bəlsən, ona kim iyi buludur? Sırtdiki sən bilən münasibdir, yox bir ayalığa, bir həmşirigə sənə iyi buluş məcburiyyətdən ba. Çətdəlcikdə həm bu bizim müqaddəs burçumuz. Ailəndəki ayalığın iyi bulsan, onun iyiliğini götəsən nimbubdur. Digən sualını qoyuşumuz gerek. Şu bir ayını saxlayıb qılış, şu ayından əməz ətrafdaki bütün adamdan məcburiyyətdir. Bizdə aşıncılık məsuliyyət duyğusu peyda boğa vaqtda, əndi bizdən sağlam boğan ailələrimiz, bizim köğünümüz su içilgən Uyğurun ailələri meydan kildi. Tragediyə paciələ azıydı. Bədəl töləş ruhi bilən sağlam boğan bir ailəni saxlayıb qılış. Hazır biz üçün hər qandaq vaqt dikidim mu, bək mühim həm zürür. Bunu buna səl qaraş bilən, özümüz heç qanda bədəl tölməyə qarşı tərəfdən bədəl tölüş bilən də saxlayıb qılışını oyləş. Bu xatalıq. Biz qarşı tərəfdən aşırıb bədəl tölüşümüz gerek. Qarşı tərəfdən aşırıb qurbanlıq verişimiz gerek. Hazırıq bizim Uyğurumuzdan ki, sağlam boğan psixik halidir, aldı bilə ailini asas kıldı. Ailidin xatırcan bulamıqan, ailidin könsu işmigən, ailidin illiqlik yes kımıqan adam bir illik cəmiyyət, müstəkkən bir cəmiyyət bərpaqlıq həm köz yetməkdir. Onun da həm pidakarlıq ruhi bulmaqdır. O, qaysı bir erişkəlləri pidakarlıq kıldı? Qaysı bir erişkəlləri gə, əvladları gə sağlam boğan bir muayitini qaldırış üçün tırışıdı? Bizden dəstəb ki, qurğunumuz ailə, həmin əs ailənin tərəqib manğan, insanların ibtidai basıqçı ən baldır. Ailədən başlanğan, bir ər ayaldan başlanğan, ondaq boğan işkən, həmin əsinin tügünü, tərəqiyyatı, aşıqçı, müş ailə. Ailini sağlam halətdə əbberiş, hər qanaq nəsidir mühim. Ailə üçün bədəl töləş, hər qanaq bədəldən mühim. Biz onu aşındaq yüksək qorun qoyğa vaxtımızda, əndin bizdən aşındaq yüksək qımət qaraşqı iqib oğa ailəmiz bağ oldu. Bu həməmizdə məcbur idi. Bu bir tərəfdən küçüş bilən meydankilığa nəsəmiz.